Düz 62 gündür ki, Laçın-Xankəndi yolunda ekofəalların aksiyası davam edir. Bu yoldan mütəmadi olarak həm Rus Sülmüramlı kontingentinə, həm də Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus nəqliyyat vasitələri tam sərbəst şəkildə hərəkət edir. Bu isə bir daha onu sübut edir ki, bu yolda toplanan aksiya iştirakçıları onların keçidinə heç bir maniyyət öyrətmir. Günlərdə davam edən aksiya təbii sərvətlərimizin talanmasına narazılığın ifadəsidir. Havanın qarlı və şaxtalı keçməsinə baxmayaraq, biz öz istəklərimizə nail olmaq məqsədini, yəni tələblərimizi tam qanuni şəkildə, heç bir qanundan kənar hərəkət etmədən davam etdiririk. Bizim aksiyanı keçirməkdəki əsas məqsədimiz işğaldan azad olunmuş ərazilərdən milli sərvətlərimizə qarşı olunan təcavüzü dayandırmaq və həmin ərazilərdən monitoring yoxlanış qruplarının daxil olmasıdır. Xatırladaq ki, ekoaksiya ötən ilin 12 dekabrından başlayıb. Aksiyada ermənilərin Azərbaycan torpaqlarında ekoloji istismara son qoymaları tələb kimi irəli sürülür. Nübar Rızayeva, Rauf Məmmədov, İlçin Tağıyev, Röyə Bənənyarlı, AzTV Xəbər.